Havaya baxanda qərar verdim ki, qurutlu yarpaq xəngəli necə gözəl alınır. Xəngəl yeməyə çöldə heç yerə getmədim, dedim elə evdə hazırlayım. İlk dəfə idi bu arada hazırlayacaqdım. Və anam hey dedi ki, çalış xəmirin çox bərk alınsın, suyuq olsa yapışacaq. Xəmirimi yoğurub bir kənara aldım, həmin aralıqda da soğanlarımı doğrayıb və qovurmağa başladım. Daha sonra duzlu qurudumu belə şəkildə doğradım. Üzərinə hardasa 4 ədəd sarımsaq, bir quruda təxmini 1 stəkanda su əlavə edib bu şəklə gətirdim. Nə çox qatı, nə çox suyu. Soğanlarım da qovrulduqdan sonra gətirib xəmirlərimi açmağa başladım. Bu proses məni bir xeyli yordu. Düşünürəm ki, əlim öyrəşməyib deyə ilk dəfədən çətin oldu. Məndə təxminən 3 gündə alındı. Kündələr yaydıqdan sonra belə kəsdim. Və bu proseslərin hər birində unlamaq şərtdir. Qaynayan suyuma xəmirlərimi atıb həmin aralıqda da turşumu və kompotumu hazırladım. Elə suyumuz qaynamağa başlatsa, deməli xəngəllərimiz hazırdır. Həmin aralıqda çıxardırıq ki, çox da bir-birinə yapışmasın. Özüm hazırladım deyə demirəm, çox ləzzətli alınmışdı.